Uzun illər Rustavi şəhərində Azərbaycan dilli gənclər üçün təmənnasız təhsil mərkəzlərinin olmaması bir sıra problemləri özündə cəmləşdirirdi. Son illər Azərbaycan Respublikasının Diasporlar İş üzrə Dövlət Komitəsinin ölkəmizin bir sıra şəhər və rayonlarında olduğu kimi, Rustavi şəhərində də həyata keçirdiyi təhsil layihələri çərçivəsində burada fəaliyyətə başlayan Təhsil və Mədəniyyət Mərkəzi təmənnasız olaraq məktəblilər üçün 3 dildə Azərbaycan, Gürcü və İngilis dillərində kurslar təklif etməkdə davam edir. Rustavi Təhsil və Mədəniyyət Mərkəzi artıq bir ildir ki, fəaliyyət göstərir. Rustavidə və ətraf kəndlərdə yaşayan azərbaycanlılara həm təhsil, həm də mədəniyyət sahəsində xidmət göstəririk. 3 dildən Azərbaycan dili, İngilis dili və Gürcü dilindən pulsuz kurslarımız var şagirdlərimiz üçün. Mərkəzdə tez-tez mədəni tədbirlər keçirilir. Şagirdləri ekskursiyalara aparırıq, mədəni tədbirlərə aparırıq. Bundan başqa mərkəzdə dil kursları ilə yanaşı məktəbə qədər təlim-tərbiyə prosesi də həyata keçirilir və burada çox sayda körpə fidanlar bir sıra vacib biliklərə yiyələnirlər. Əməkdaşlarımızla həmsöhbət olan mərkəzin Azərbaycan dili müəllimi Rafiq Hümbət Rustavi şəhərində bu cür mərkəzin fəaliyyət göstərməsinin şəhər sakinlərinin çoxdankı arzusu olduğunu vurğulayır. Bizlərin çoxdankı arzusu idi ki, Rustavi şəhərində də belə bir mərkəz olsun. Bizim yeni yetirmələrimiz, şagirdlərimiz, gənclərimiz üçün çox şükür ki, artıq bir ildən çoxdur ki, bu mərkəz Rustavi Təhsil və Mədəniyyət Mərkəzi adından fəaliyyət göstərir. Təxminən Azərbaycan dili və ədəbiyyatı, İngilis dili, Gürcü dili və məktəbə qədər kurslarında 100-ün üzərində şagirdimiz var. Gürcü və Azərbaycan dillərinin belə də qarşılıqlı öyrənməsi tutan müəyyən terminlər var. Uşaqlarımız keçirlər məktəbdə, Azərbaycan dilində keçirlər, amma Gürcü dilində onu bilmirlər. Burada qarşılıqlı şəkildə onları da öyrənirlər. Mən burada Rafiq Ümmət olaraq Azərbaycan dili və ədəbiyyatı fənnini tədris edirəm. Ədəbiyyatı niyə bilərəkdən deyirəm ki, ona görə ki, digər bizim təkcə Azərbaycan məktəbinin şagirdləri deyil, eyni zamanda da müxtəlif Gürcü və ya Rus məktəblərindən olan şagirdlərimiz də gəlir və biz onlara milli mədəniyyətimizlə bağlı təkcə əlifba filan deyil, həm də Azərbaycanın önəmli günləri, milli mədəniyyətimiz və ədəbiyyatımızın karifeyləri barədə xüsusi məlumatlar veririk. Rustavi Təhsil və Mədəniyyət Mərkəzinə üz tutan məktəblilər də burada dərs deyən müəllimlərdən və dərs proqramlarından razı qaldıqlarını və dərslərin olduqca maraqlı keçdiyini bildirirlər. Mən Lalə Mehdiyeva artıq bir ildən çoxdur ki, Rustavi Təhsil və Mədəniyyət Mərkəzində iştirak edirəm. Azərbaycan dili və Gürcü kurslarına gəlirəm. Buradakı müəllimlərlə olduqca razıyam. Həqiqətən çox əyləncəli dərslər keçirilir və dərslərdən kənarda tədbirlər, bizim üçün yararlı tədbirlər keçirilir. Bu tədbirlərdə iştirak etmək mənim üçün olduqca qürur vericidir. Dərslərdən və tədbirlərdən kənarda bəzən uşaqlar üçün maraqlı ekskursiyalar təşkil olunur. Bu da olduqca bizlər üçün xoşdur. Mən Aliyə Mustafayeva. Bu kursa bir ildir gəlmişəm. Bu il başladım. Bu kurs mənə çox bir şey öyrətdi. Təzə dostlar, təzə bilik. Mən məktəbdə öyrədiklərimi burada da öyrəndim. Müəllimlərimi çox bəyəndim və burada dostlarımla da çox yaxşı ünsiyyət qurdum. Məktəbdə öyrənə bilmədiklərimi burada daha çox öyrəndim və burayı çox bəyəndim yəni. Söz gedən mərkəzdə vətəndaşlarımız üçün artıq hüquqi yardım xidməti də fəaliyyətə başlayıb. Mərkəzin hüquqşünası Rövşən Ziyadəliyev bizə müsahibəsi zamanı qeyd etdi ki, qısa zaman ərzində çox sayda vətəndaşlar hüquqi yardım xidmətlərindən yararlanıblar. Artıq bir aydır ki, Rustavi Təhsil və Mədəniyyət Mərkəzində hüquqşünas olaraq xidmət göstərirəm. Bir ay olmasına baxmayaraq bu qısa müddətdə onlarla çox
vətəndaşa hüquqi xidmət göstərmişik, mülki, inzibadi və cinayət sahələrində. Xidmətlərimiz tamamilə təmənnasızdır, ödənişsizdir. Rustavi və Etiraf kənddə yaşayan azərbaycanlılar hər bir kəs bu xidmətdən yararlana bilər və buyurub Rustavidə yerləşən Rustavi Təhsil və Mədəniyyət Mərkəzinə gələ bilər. Xidmətlərimiz həftənin şənbə günü saat 10-dan 10:00-dan 17:00-dək bizə müraciət edə bilərlər və bu fürsətdən yararlana bilərlər.